geldi çıktı atış noktamıza. Hedeflerimiz orada 35 metrede. İki tane hedefle birine ben atacağım, birine Şirvan atacağım. Bir defa gidip gelmeye bir insan bakmak için. Yani birinci etapta yoklayacak limon gülləsi. Limon gülləsidir, adi standart doldurulmadı. Yani konteyner içine prosto koyulur üstüde. Öyle bir ki limon M değil. Bunun da adı da limon M olacak. Ayağı üstü. Şimdi biraz dəstəli dedim ya buna. Dörd atış. Bir solda. Bir de sen de hazır. Yaklaştın mı? Ve sonra yaklaştın mı? Yaklaştın mı? Aşağı gitti. Aşağı sağ çıktı. Aşağı sağ çıktı. Sonra yaklaştın mı? Yaklaştırdım biraz. Aşağı gitti. Aşağı sağ çıktı. Aşağı sağ çıktı. Bu bir kaşık edecek. Sağ çıktı. Burası aşağı sağa çekilir. Mənim növbə çatdı Şirvana güllətmağa. Burdumələ, qlaq patron atılmış gilizik, karabrof qorunmuş. Limon gülləsi. Limon deyil, yoxsa limon M'dir. Limon. 35 metr. Görün də kameranı yandır. Həh, tərs taxmışsın. Evet. Sağdakı hədəf. Açı yukarı. Başa düşmüyor. Düz seçir. Sağdaki hedef. Hoppa yukarı gitti. Açı yukarı. Başa düşmedim bunu. Ya merkezli ya da şinesi. Gidelim hedefe baka. Yaklaştın hedefe. Olumsun külaya göre sesim yakışık gelmesin. Bu kadar kırıldı. Kırıldı hiç. Bana kadar 1, 2, 3, 4 atır. Burası 10 cm civarındadır. Toplamı yakışıdır ama nişan alındım bura. Neye göre sağa aşağı çekilme karanlık kalır. Geçek. Bir, iki, üç, çok güzel. Burası yukarı ve dağın sağa sola nesli. Geçen de böyle dövdü. Geçen de limonlandı merkeze vururdu. Aşağıda çekmemişim, bir şey dememişim. İngiliz patronu. Türk İngilizce'de geçen de çekler yazdım. Bunda kulak patronu. Kaptırdı. Kulak patronu atmadı. Neyse bunları yapıştıram. Deməli limon M gülləsi, yəni limon gülləsidir, sadəcə arxası plastik stabilizatorlandır. Yəni konteynerdən ayrılmır, ancaq ləkələr ayrılır, ayrılmalıdır. İndi sınaqdan keçirdəcək. Ateş nöqtəsinə həmən kədəf batarsan onda. Bunu bir atmağı düşünürəm. Qorxusu yoxdur, sən bir atma. Çünki yoxlanılı bu bir dəfə atılıb, burası da kağız hədəfinə yoxdur. Yeni güllü olduğu için onun atışlar bir oldu. Aha. Maraqlı. Heç ne yoktu içinde. Ya heç ne yoktu. Ne söyle lan? Ehtiyat. Bu qara yakın gitti. Öyle toplam orada olsa eladı. Gerek Allah'ın kimi elə. Tələsmə. Ya qaraya değdi. Ya da ki harada edip bilmedik. Yakınlaşın bakalım. Ya da ki.
baxdım Lüliyə. Heç nə olası deyil, qala bilməz orada. Burası yox olmaq üçün ilk dəfə deyən, hə? Açıca sakin. Açı yox, listin qırağını. Listin qırağını deyil. Hə, qoy 4 olsun, məndə var, deyil işte. Gördüm abi, yoksa o skoçun altından görsen. Ne oldu bir şu an? Atışlar bir bir oldu. Maraqlıdır. Heç ne yoktu şimdi? Yok, heç ne yoktu. Ne ser ona? Ehtiyat eləmək lazım dersin ki. Yara yakın gitti. Toplam orada olsa Allah. Sınaqdan çık. Allah Allah. Ya qaraya dəydi. Ya da ki, eyni yerdə. Ya da ki, hara dəydi bilmədi. Yaxınlaşın baxalım. Ya da ki, bilmirəm, baxalım. Baxdın Lüliyə? Görsən baxma. Bir dəqiqə qoy, baxın Lüliyə. Hə, heç nə olası deyil, qala bilməz orada. Sadəcə ehtiyat. Şurası da yox olan baxsın, ilk dəfə deyil. Listin qırağına dəydi. Aha. Yaxşı. Başda qoy 4 atax. Ha, Mətləf? Ha, qoy 4 olsun. Məndə var. Buradan isə bir varada tərəfkənini hiss elədim. Aha, ikincisini gördüm orada. Yoxsa o üçün altında görsən. Keçin mən atma. Sadəcə, Zakurtdan yönətisi yaxşı olmadan oldu. O plasmas əyridi ağzı var. Bu gülə. Biz gəldim. Bura, bura əlinə. Yaxşıdır. Yaxşı düşür. Demək olar ki, bir yerə yığılır. Bu biri. İliz gitti. Bu içi. Yaxşı düşün. Demek var ki bir yere yer alın. Desin yukarı sağa gitti. Açsa. Üçü. Dəqiq deyirəm mən sənə. Məsələn. Durdu. Bura konteyner deyil. Mən rəcək edəm. Bura yəqin ki, nəsə konteyner çıxıb dəyib bura. Bura neçədən dəyib görürsən? 2 dənə yoxsa 3 dənə? Biri gedib buraya, üçü də ki, burada. Şura. 4 dənə atış eləmişəm. 4 dənə atış eləmişəm. Bu toplam belə baxanda 3 dənə də görəsən. 3 olur. 2 olmaz. 3 olar. Nəticə bu hamısı buradan keçdi. Biri qaçdı. Bu nəticə sonradan dəyib bura. Ola bilər ki, konteyner. Bu gün gəlsəydi, o gün ona da bilir. Burada da eyni şey yok. Biraz sağlıklı. Bu üç gün daha toplandı orada. Adı limanla. Ve hədədə daha yaxın. Limanı yaxın. O bir şey bakalım. Bir, iki,
açıq açıq görsənir. Yəni burada belə gəlmə gəlir ki, bu problem artıq problemdir. Arpacı yox, yes. Sən 50-dir. Mən sizə deyirəm ki, onu sənə düzəltmək lazımdır. Mən aşırıda qüsur görürəm. Sən də bu nənə ki, bu dəfə yaxşı uçub da, keçən də batanda. No, stabilli, limon gülləsini tapa bildi, torpaqdan işim qalmışdı ki, sohbaqdan da görsən ki, bu limon gülləsidir. Bu limon əmdir, bu adi limondur. O bu nəçinə yumuşaq quruşun olduğuna görə ekspansiya edir. Heyvan bizəndirində də ekspansiya edir. Bu qədər, keçək 70 metr məsafəyə. Keçirək brenek gülləsinə. Bu sırf öz qəlbimizdən çıxandı, yəni mənim öz qəlbimdən çıxandı. Özüm cəhətləyəcəm, oldurdum. İngiliz triyəsində məsafı. Məsafı 35 metr qorbanı yoxluyam. Gözünə göstərir. Yanmayan su qorbanıdan bir bilər, var mı? Biri. Bu ikisi. Bu üçü. Bu da dördü. Yeterli. Bizim çok kolay. Vardım yesi olsun. O üçü de bu başka. İndi atışı şırmandı. Eyni. Onun öz kalbinden çıkan Breneke gülleleridir. 4 tane olacak. 2 tane bunda 1 sokul. Mende 4 tane bunda 1 sokul idi. Görmüşsün. Şu. Ama bunda İngiliz talyansı. Özden teze gibiyiz. Kalibrof olunmuş yok. Her iki alın. Kalibrof olunmuş. Bakalım kakaras göreyim ne olur. Fark var yoksa yok. Başındaki kamera yandırma yerden çıkması açtım. Evet. Sağdaki hedefe. Qrupman pisdir, baxaq görək. Biraz da soldan sağa küləy var, baxaq görək. Gəlir sola da, çəkirsən. Mən çəkirəm. Deməli, bir dənə atırıq var, üç dənəsi yaxşıdır. Elə ərdəsə 10 santıdan artıq məsafir yığılır, var 8 santıdır. Elə 6 santıdır, əşkən cəmidir yığılır, birini saymasam. Onu bir qədər sağa çəkin. Bu birinci seriyamız. Məlum olun. Məsələ, eyni nəzər, 9 santr civarında 3 atış, bir dənə atırıq. Bunlar hamısı bu soyuq lülə, nə biləm, qızırda, bu atırıq həmişə olur. Həmişə yəni ki, 90%, 99%-lərdə olur. Amma əsas o ki, bu lülə düz gəlib, şurubsuzdur, klinisi ancaq düz, nə biləm, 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 nə Doldurma yani küçük olur. Ne taftın orada? Bu ezilmiş limondur, bu brinek gibi. Establetrin kliye kalıp içinde. Ya böyle işte bir deformasyon olur çünkü yum yumuşak kuruşundu. Katıksız. Bu limon böyle. Ezil limon endi bu. Endi, limon endi. Limon endi de burnu ne kadar düz gelirse. Mənə bir belə işin əzimdir. Torpaq da yumuşaqdır. Gül kimidir. Batmırsan, amma ki, əlini götürsən, görsən ki, yumuşaq torpaq. Yumuşaq torpaqda belə əzirsən, yaxşıdır. Və yenidən Breneke gülləsidir. Kitabında bir sokulla öz gəlimizdən çıxan, məsafə 35 metr. Ayaqsa dəstəksiz.
Eyni nişan aldı, ona bak. Hoppa, yukarı gitti, çok yukarı gitti. Eyni nişan al, grup bana bak. Eyni nişan al. Axırından əvvəlki bir dənə qəşəng bir qışıt getdi. Bu yıl, bilmirəm da kamera düşdü yoxsa yox. İndi mən atım. Yandırdın kamera. Söndürdü. 35 metr arası dəstəksiz bir renk 2.1 sok. Yerliyir. Mən orada hər statını gördüm ki, yerliyir. Ayaq ulaşı olada birinci atmış dışarı olmaz. Göz açışımız da burada. Ayaq su dəstəksiz. Yəni, dəstədən atmağına fərq hiss olunursa. Özdə 35 metri orada batış əladır. Yazın düşsün, qaranasın, tatlanasın, bir nətər getdi, getdi də orada. Bir də mənə yapışdım, necə getdi? Yapışdım. Bir də mən fikir vermişim. Termometr var da göstərir dərəcəni. Biraz bana sağa çəkməyə var. Sağa çəkməyə var. Məndə küləklik deyir, o şeydəndir. Tənzirləməkdəndir. Temperaturda haradasa maşında göstərir. 1 dərəcə yarım, bu bölənci hərarət göstərir, müsbət 1 dərəcə yarım. Onun da yəqin ki, təsiri var. Qardaş mərkəzinə qayıdanda həmən o limanın ağacı doldurmağından elə bir ki, o kontenerlərin tapdığı bir qulağı yenə yoxdur. Üstünün bir anda bir neki gülləsini tapdığı torbaqda tamamlı və əzilmiş şəkildə. Deməli, məsafə 70 metr, hiss olunur ki, yuxarılaşmış o. Yaxınlaşdıraq hədəfimizi, deməli, soldakı hədəf atılacaq. Şirman atacaq. Yani limon M. Adisinden bir küçüğüne kalktığında limon M ile atacağım. Yani bizim burası da fikir vermeyen zakıtkalıqdır. Giriş İtalyanskidir. Barın 2 gram sokum. Limon M dedik ki bir barlaca açılabilir. Modernizasiya olunmuş. Yani ne başlayalım? Benim olur. Kanalımda videoda var. Baxa bilərsiniz. Peki stabilizatör uğraştırılmış bir patron. Güllədir. Zorla keçirdiler. Alsın. Bəlkə mən hədəfi yaxınlaşdırım ya, yoxsa ehtiyac yoxdur. Yox, gedib baxacaq bulursa. Dər, belə püstür 20 metr olsa da. Baxdın ülkəyə? Bəsə niyə bir-bir atırsan? O, gedirsən əzirliyinə görürsən hər nədir. Aynen. Axırda 2 dəfə belə belə. Elə kibirisim ki o. Mən orada o, kəsi bir ləçəyin güllə arası keçmə mümkündür, yoxdur. Hoppa, zoom-u yaşadı gəlir. Maraqlı gəlir qəşəkən səsi. Yox, gedib baxacaq donsuda. Kəsər belə püstür 70 metr olsa da. Baxdım bunu. Yox, ehtiyac yoxdur. Nə bir atırsan?
O gilizin əziliyinə görə. Görsən əlini itələdim. Bu axırıncı iki dənə elə bir ata bilərəm. Bu iki. Yəni lülədə elə küp keçir ki o. Yəni orada bu kəsik bir ləçəyin güllə arasında keçmə mümkündür. Yoxlamışam onu. Şompulla. Keçəndən sonra ola bilər. Başa düşmədim nəsə oldu orada. Yaxşı. Saxlayın. Bu limon güllələri hansı ki daha əvvəl bunların doldurma prosesini çəkib sizdən paylaşmışdım. İndi həmin güllələrdən Güneş düzdür yüzümüzə vuruyor ama böyle ekstremal bir maniçiliği yoktu. Vaktimiz azalır, hava qaralır. Ne imkan çatı artık size göstereyim. Yer bir rahatta tölesmi 70 metrdi. Bir latanda sekret açmağı unutma. Yani burada hranitel. Güneş kalkmış gözüme düşer. Asiçka deyil. Birilər ətkə eləmir, giliz qalıb. Ola bilsin. Getmir, aydın. Axıra can, zapor keçmir. Yox idi patronik deşin. Yox. Yox, baxaq bir önətdirlə. Heçim yoxdur. Prosta axıra can gedib, gilizi götürməyib. Axıra can gedmir, zapor. Onun üçün gilizi götürməyib. Amma Allah toqlarsa, o da ki, təpik basılıb ona görə. Şu at geçsin eşit olundu. Orada öyle bir şey yoktu. Batı kalibri gibi. Güneş konkret gözüme düşer. Bilmiyorum ne baş vereceği ama. Ateşka. Ateşka deyil. Biz zarətkə eləmir, giliz qal ola bilər. Getmir. Aydındır. Axıracan. O da yox idi patronik deyil. Yox. Bir dəqiqə baxma. Bir dən baxaq. İstəsən saxla onu. Yox, baxaq görə nə deyirlər. Heç nə yoxdur. Prosta axıracan gedib gilizi götürməyib. Axıracan gedmir, zat var. Onun üçün gilizi götürməyib. Amma Allah toqa atıb, o da ki, toqa basılıb onu. Alar. Nəyə baxmağa ehtiyac var idi görə? At geçsin eşit olandı. Orada öyle bir şey yoktu. Bak kalemi yani. Aha. Verdi yerindeydi. Gidey hedefe bakalım. Gidey hedefe bakalım. Yani inan olmaz bir neticedir. Sizde ne? Bunu grubuna bakın. Heç vaxt olmayan. Çox. Bunları sağa çəkir. Sürpriz bir. Əslində sağa çəkir. O da aralıqdan göstər görsünlər. O ikindən sağa çəkir. Deməyə belə gəlir ki, bana aşağı düşməyi bu battı. Bir də aşağı düşməyi. Bu başı sağa çəkmələr. Yəni, tutanlı kimi. Kipli azdır, ölüdən ki, həm də küləyin də təsir var. Küləyin də təsir var. Bu da olmaz. Keçmir, çox dar keçmir. Ona görə də maksimum mənim bu mənə ona güldü, biraz buna da güləyir. Biraz da bunu, bunda isə daha çoxdur. Yəni kurs nöqtədən çoxdur. Bir yerdədir, yəni kurs bir yerdədir. Yəni bir nöqtədədir yəni. Yəni bu da sağa çəkib, aşağılıqda hiss olunur. Aşağıda hiss olunur. Nəticə budur yəni, olayını göstərir. Nəticə bu, qısa çək. Yəni, nəticə budur. Bir elə ki, güləsin atacaq, həmin sıfırlanmış düşən gəlmə heç dərdim.
göre brenekini gösteriyor, kalibrini gösteriyor. Herhalde bunu yani akışlarda kesilmekte maksadımız yani havla, hansı kullanır, hansı gözlenir, ne kadar olur, ortaya çıkar. Böyle mesafemiz 70 metre. Brenneke güllesi 4 atış edici. 2 tam onda 1 değil ha. 2 tam onda 1 gram 32 gram çekili. 2 tam onda soko. Ha, yukarı kamera odayı yandır. Ha, böyle gün batıp hissediyorsunuz. Ben kendine söyleyemem. Ya oğlum brenneke güllesi de ben inanırım ki ben bu bölümün ya babatın netice olmalıydı. Kalibri gülledi. Dikto değdi sağdan. Kesin yine sıkacak. Aha bu soldan aşağıdan. Bu da zikta değdi. Limon kimi dövdü. İnanırım ki ben bu poli menüye babatın netice olmalı. Kalibri gibi. Zikta değdi sağdan. Kesin yine sıkacak. Aha bu soldan aşağıdan. Bu da sağdan gitti. Bu da zikta değdi. Limon kimi dövdü. Bu böyle. Hemen atalım. Brenneke 2 tam onda 1 sok. Ardısı 31 gram yarım 32 gram çekildi. Güller gitmiş. Hedefi yakınlaştır. He. Aslında bunun zoom'u var. Onu taksam daha aydın gösterebilirik hedefi. Sol yani aşağı yönelik. Bu değdi. Sol. Aşağı. Sol yani aşağı yönelik. Bu değdi. Bir yerden de evde. Çekilsen abi. Ben de değil çekilin abi. Hadi 1, 2, 3. Aktarak diyor. Oğlum ben bunu tekçeden 4 eliyordum. Deşip öğretti. Olsun 4. Ama yoktu. Ya olamışsın ki. Ben şimdi. Takırı tokunmuyor. Yok yok hiç tokunmuyor. Abi bu ne diyor? Opa. Hayır bu kadar program. Bu da dördüncüsü. Öldeki o dördüncüsü. Bu limon diyor. Bırak bakayım onu atlatık. Yok yok. Nasıl görsen buraya. Arkadan bak. Orada görsen mi kabaka? Burada da görsen mi? Bu da öyle budur. Bu da dördüncüsü. Dördüncüsü. Bu. Sağa çekmeye var. Kaça bu toplamı bir yere ama sağa çekir. 1, 2, 3, 4. Ben buradan bu önünde de eğil bir kırağı. Ben böyle böyle rahatsız. Bu önünde eğil. Bu önünde eğil. Ben oradan bakanda orada benim ilkin kararım oldu ki hedefe değme de sola gittim. Sebep ise demeli oradan değil. O gollikten ise Erika sola. Elip sola gidin. Hedeften sola. Ben orada böyle gelmiş ki sola değdi. Ben bir dinleyince sola çekeceğim bizi. Evet seni gülüyor. Bir 4 açtı eleyeceğim. Sen de sesini sola çek yine. Göre... Ben onu küleyle alakalandırırım. Yok. Çekmeye lazım. Çeşeri. Ben mesafe 70 metre. Brenneke güllesi 2 tam onda 1 soko. Türkiye'nin gibi. Klasik gülüzlerden abi. Arpacı'da da tam merkeze koydum. Biraz sağdaydı. İndi merkeze koydum. Peki ona göre sağa çekildi. Yani bir dinleyene kadar. Yandır kamerayı yandı. Düz bakır kamerayı. Ben düz blok gideceğim yandı. Okey, bence düz olasın. Bir olanda şu.
Ezzet. Yaxşı saxlayın. Deməli, indi telefon atacaq. Remeki gülləsi 2.1 sokul, 31 gram yarım, 32 gram çəkisində. Sola çəkin. Aha, burada da sola çəkildi. Selin. Məsafəmiz eyni. Başındakı kamera yandırma yaddan çıxmasa. Sorum gedək, baxaq görək nə var, nə yox. Yanır işıq arxada. Qırmızı yanır burada indi, bax. Yox, üstündə. Yox. İndi yanır. Çəkir. Tələsmə. Silahı fırlayım. İçində işə dökülməsin içində. Bu bir. Stop. Stop, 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 baxım. İçində patron var deyəsən. Bu deməli tam... Tam bağlanmayıb. Zavoltovkası nətər idi bunu? Vurmayıb arxasına. Bura əzilib. Niyə əzilib onu bilmirəm mən. Ataq bunu, yox, atmayaq. Göy keçirsə at ki, heç nə olan deyir. Prosta fırraqınla ekstraktoru yaxşı yerindən tutsun. Keçdi axıradan. Bağlandı, su atacaq. Niyə el oldu, mən bilmirəm. Olur da indi. Hoppa, stop. Bu deməli axıracan bağlanmır. Əvvəldən əzik deyir də o gelir. İlişdi. Çaxoyaq. Elə olub, mən bilmirəm. Nəşə, bax bu gelis bu fasondaydı deyənə. Stogir atqaz elədi. Atmadı. Çünki zatvar axıracan çox güman ki bağlanmıyor. Bunları atmıram deyir. Deməli, kapsul isə heç ümumiyyətcə iynə vurmayıb. Nəşə, onun yerinə başqa patron qoyulub. Bir atış eləmsən də. Üç atış qalıb. Yeri yaxşı tarazda, narahat olma, rahat rahat at yine. Üç atış kalır. Yeri yaxşı tarazda, narahat olma, rahat rahat at yine. Bu yaman sertsiz getdi. Mənzərəmiz də bağ-bağ belənçinədir. Bəh-bəhdir. Gözəldir. Şəhərdən qırağa çıxmaq ləzzət eləyir. Gedək. Günəş də batır, göy qızarıb. Bəh. Gedə nəticə baxaq. Qayaqları çəkirsən ucaq. Qayaqları bura dəyəcəkdir. Mən də güləş. İndi 1, 2, 3, 4. Burada 2 dənədir məncə. Yox, yox, yox. Bəh, bu nədir? 1, 2, 3, 4. Bu baxıma biraz gəlib onda. Bu ikisi baxıma gəlibdir mənə. Yox, biri baxıma gəlib. Onları həm belə-belə fıranda. Bu alıb bir birisi gəlib, ikisi bir bağlı. Baxıma yuxarı. Bu biraz sola çəkilir. Hə, biraz sola çəkilir. Çəkdə bax. Bu ləyməyini. Baxaq indi o birin əksiyə. Baxaq. Sola çoxlayar. Demək ki, 2.1 soku. 1, 2, başı üstü 12 edib. 3, 4. Şurası sadəcə bunu başa düşürəm. Bu dağınıqlar biraz anlaşılmazdır. Bağlayaq, gedək. Yaxşıdır. Deməli, brinekki məsafə 70 metr. Amma bu brinekki plastik stabilatorla deyil. Bu brinekki şurubla arxasından keçə bağlanır. Original tipində. Original tipində. Original tipindədir. Görə bula nə tərəzəli biçəcək. Neçə atış olacaq? 3 atışdı. 3 atış olacaq. Cəmi 3 dənə deyərə belə eksperiment üçün şirvan doldurub 70 metrə. Başında kamera yandır. Görə bula nə göstərəcək. Çıxdı dəydi. Əyri durur. Yaxşıdır, yaxşıdır. Əyri durur. Gələ bilirə. İndi mən öz kalibrovkala deyim. Bax, bu brinekkidir, bu limondir. Kalibrovkala deyim. Brinekki gülləsindən atacağım. Mən gilizi kalibrovkaləmişəm. Patronun özünü doldurmuşam. 4 dənə atış olacaq. Bir dənə də limon M olacaq.
Bunun ləçəkləri yiyəcə tamamilə kəsilib, əllə üstünü qoyulub, dilizə qoyulub. Baxaq görə necə olacaq. Axırda bunu atacam. Güman edir ki, deşiklərdən ayıra biləcəyik. Brenek atacam. Brenek gedəcək 4 dənə. Sonra limonu qoyuram, lap axırıncı çıxsa. Əvvəl brenekləri gedəcək. Həm də baxım görüm, qulaq patronun gilizlərin kalibrovka eləmişəm. Görə işləməyi necədir? Gəl, bu birinci kinədir. Kamera qoşulub. Kamera qoşuldu. Tulladı gilizi. Tulladı. Üç. Hoppa. Aha, indi gedəcək liman. Aha, axırıncı. Qoşuldu. Tulladı gilizi. Aha, indi gedəcək liman. Gedək baxaq. Görə ləçəklər nə tər oldu? Ha? Deməli, arıya yapmaq dediyimiz böyrək günü atdıq. 70 metr məsafədə. Arıyan dediyində keçəklə. 3 atış. Yəni, sabizatı 3 atış oldu. Deməli, atışımızın biri. Sola çəkmək lazımdır. Bu da Neo-dan atışlar olan. Mənə də gəlir ki, kitab onun bir az əzaq keçin təpsin ki, aşağı çəkməyə xoşuma gəlmir məsələn. Yəni artırmaq lazımdır bəni? Çünki maksimum yuxarı qaldırmışam çəliki, məncə bir sotka qaldırsa pis olmaz, bir çətka. Mənə 1, 2, 3, 4, yenə sağa çəkir. Mənə də qezi bir balcada sola çəkəcəm. Bu da liman. Ləçəyini tam kəsmişəm. Yəni əllə mə beləcə üstünə qoyub elə bir ki gilizə qoyub ağzını bağlamışam. Amma ondan qabaq atdığım limanlarda isə ləçək tam kəsilib, belə küp formada durub, dər bölünüb, amma axırıncı o belə millimetr kimi plastmasslar kəsilmir. Yəni ki o belənçilər dayanıb güllənin üstündə. Video çəkə çıxanda o qopmur, üstündə bir müddət gedir. Yəni o ilə gedir, onun üçün dəqiq uçmur güllə. Burada mərkəz əladır. Aşağı çəkməyə də ki 2 qram sokuldu. Bir də ki limondur da. O məsəfə üçün yaxşıdır. Sola çəkəcəm indi. Bir rest ataram. Saxla. Hansıda saxlayam bunu? Okey. Öncə çək. Bax, gedir orada. Hə, gedir. Çəlik ki, bir dileyində paçıştı sola çəkdim, görə nə olur. Çünki 70 metrdə qrupman bolemeniya babatdı. Mənim özümə görə. Amma ki, sağdadır çox. Şirvan öz seriyasında rəsəni. Arpacıqda heç bir dəyişiklik eləmədi. Prosto bir seriyidir, baxaq görə nə olur. Sağ hədəf. Yanır bu? Hə, yanır.
5-6 tərəfə sol var. Hə, özün sol götürdün də. Baxaq. Çəkirsən onu. Aha. Mən 4 açmış. 1 2 3 4. Bir dənə atırıq. Ya atışları göstər. Hə, qrup 1 2 3 4. Bir dənə elə bir ki aralı düşüb. Bu 3 dənə demək olar ki elə belə götürəndə baxır mərkəzə saldım. Mən söz ki, geri əl vurmuyordum, sağ solum. Aşağıdan çekmeyelim, ne kadar aşağıda çekmeyelim. Sağda aşağıda çekmeyelim. Çok, belki 13 sandı, 15'e yakın hatta. Yok yok, onu sıvı yok, buranı götürmürüm. Hedeften aşağıda. Aydın da. Hedeften aşağı 10-12 sandı aşağı çekir. 70 metrede bence o normaldir, 70 metrede aklı. Mən istedim ki oradaysa. Mən mesela buranı dışarı alsam, buranı. Bakın gel buradan yığılacak ucu kanalı. Tuşunda hledik. Bu belə. Bu da bizim stok. Nişan alırdın ardısı bura. Həh. Mən elə boş açdım. Düzdür. Bir atış, iki atış. O birilər. Aralıdan göstərdən gömmən görsən görsən yox. Görsən indi görsən. 2 neçə atış eləmişdin? 4. 4 atışından ikisi dəyib, ikisi yoxdur. Mən elə gəl ki, o sənin çelikundadır problem, o stokerin zavodsko çelikundadır. Ennidir yani. Ennidir, çox ennidir, altını belə avaldı. Yəni orada mərkəzi tutmaq belə çox kimi də 74 qalizdir. Onu abrobotka eləmək lazımdır. Yəni onu daraşdırmaq lazımdır. Okey. Bunu. Mənim bir dəqiqə qülləsi hava qaralır, vaxtımız azdır. Hədəfimiz 150 metrdə. Yox, yox, 100 metrdə. 100 metrdə çarşdım. 100 metrdə. Çətini gör. 150 metrdə. Çədin. Yox, yox, 100 metr, 100 metr. 100 metrdə açışlarımızı bilirik. 3 dənə birinə. Sağ qədər. Dikdə dəydi. Məncə dəydi dikdə. Dikdə dəydi. Palop sıfıra. Hava qaralı bu. Bu da dəydi. Bunu mən atırım. Mən atırım, vaxt azdır. Hazır. Səni çəkmə dəvə çəkmə. Məncə hədəf. Başa düşmədim. Hazır? Hazır. Sən çəkmədən çək. Bəli, məni çək, hədəfi də geri çəkərik. Gedə bax. Şo? Gedə bax. Gedə bax. Demo fazla da. Demo fazla da. 2 3 atışdan sürmə fazla gedə. 1 2 1 2 Hə, üçüncünü görə bilmirəm. Yəqin hədəfdən kənara gedib. 4-ünü atdım, 1-in gördüm. Yəni mən çatmadı. Bu 100 metr, 100 metr olan məsafədən atışlarımızdır. Bak biri deyib bura, onu da ki Qulnik saxlayıb. Qursa görürsən. Bu hansı kamısı yığılı bura? Yox, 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 Mən bunun birin, bax bura dəydi, mən torpaqdakı torpaq eləmədi, mən ona görə dedim, başa düşmədim bunu. Mənə maraqlı gəldi bana. Mənə siz çatmadı ki, niyə dikdə dəyməmişəm? Saxlayaq bunu.